Demeli Amerika'da bir hadise baş verip, ne baş verip? Şalvarında 3 Birma pitonunu Amerika Birleşmiş Devletleri Kanada sərhədindən qaçaqmalçılıq yoluyla keçirməkdə təqsirli bilinən New York sakini saxlanılıb. Bildirilib ki, həmin şəxs 1 il sınaq müddəti və 5000 dollar cərimə edilib, təxminən 8100 manat. Məhkəmə sənədlərinə görə Queens sakini Kanadadakı sürünənlər mağazasından 2500 dollar dəyərində ilan alıb. Birma pitonlarının ithalı beynəlxalq müqavilə və Amerika Birləşmiş Ştatlarının federal qaydaları ilə tənzimlənir ki, bu da onları insanlar üçün zərərli kimi qeyd edir və bu ağıllı New York sakini də şalvarının cibində nə az nə çox 3 Birma pitonunu sərhəddən keçirmək istəyib və dərhal da yaxalanıb, ona görə də 5000 dollar cərimə olunub və 1 ildə sınaq müddəti.